Axşamınız xeyir. Yanvarın 12-sinə cinayət işində xəbər vaxtıdır. Azərbaycan IT Torlar Palatasının Maliyyə və Texniki Təminat İdarəsinin sabiq rəisi Vəli Rəhimov, maliyyətçi mühasib Gövhər Əhmədova və auditor Fəridə Novruzovanın cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Elnur Nuriyevin sədrliyi ilə baş tutan prosesdə Vəli Rəhimov və Fəridə Novruzovanın vəkilləri vəsadətlə çıxış ediblər. Vəkillər işin ibtidai istintaqa qaytarılmasını istəyiblər. Bildiriblər ki, ibtidai araşdırmanın düzgün aparılmayıb. Vəli Rəhimovun vəkili deyib ki, Gövhər Əhmədovanın ifadəsi ilə həm Vəli Rəhimova, həm də Fəridə Novruzovaya əlbirlik ittihamı verilib. Gövhər Əhmədova ifadəsində Vəli Rəhimovun tapşırıqlarını yerinə yetirdiyini göstərib. Amma bunu təsdiq edən nə bir SMS, nə telefon zəngi, nə də şahid ifadəsi var. İstintaqda bank kartları ilə bağlı sorğu verilib, çıxarışlar alınıb. Müstəntiq ya o çıxarışlara baxmayıb, ya da baxmaq istəməyib. Orada Gövhər Əhmədovanın 3 övladının bank kartlarından bəhs olunur. Birinci övladı deyir ki, mənim xəbərim olmayıb. Kartlardan pulu anam çıxarıb. Amma çıxarışlardan görünür ki, həm kartlarla Türkiyədən mallar alınıb, restoranlarda hesablar verilib deyə vəkil çıxışında göstərib. Vəkil həmçinin deyib ki, 2020-ci ildə Vəli Rəhimovun oğlu şəhid olub, özü həyatdan küsüb, təxminən bir il işdən uzaqlaşıb. Baş verənlərə nəzarət edə bilməməsinin səbəbi də bu olub. Qayıdandan sonra neqativ halları aşkar edib, özü bu barədə rəhbərliyə məlumat verib. Komissiya təşkil edilib, amma ekspertiza keçirilməyib. Çox primitiv araşdırma aparılıb, məhkəmə istintaqı zamanı bunu araşdırmaq mümkün olmayacaq. Ona görə də İbtidai istintaqa qaytarılmasını istəyirik, deyə vəkil göstərib. Digər təqsirləndirilən Fəridə Novruzovanın vəkili də vəsadətin təmin olunmasını istəyib. Müdafiəçi bildirib ki, Gövhər Əhmədovanın övladları da bu işdə iştirakçıdırlar. Fəridə xanımın müdafiə hüquqları pozulub. Onu aldadaraq sənədlərə qol çəkdiriblər. Yanında vəkili olmayıb. Ona görə də ibtidai istintaqa qaytarılsın və cinayət işinə xitam verilsin deyə Novruzovanın vəkili göstərib. Təqsirləndirilən Gövhər Əhmədovanın vəkili cinayət işinin ibtidai istintaqa qaytarılmasına etiraz edib. O bildirib ki, cinayət işinin ibtidai istintaqı Korrupsiya İdarəsində aparılıb, Gövhər Əhmədovanın uşaqlarının ünvanına səsləndirən fikri də nə də münasibət bildirib. Deyib ki, onların bu işdə əlbirliyi barədə səsləndirilənlərin heç bir əsası yoxdur. Dövlət ittihamçısı Orxan Kəngərli də vəsadətin təmin olunmamasını istəyib. Təqsirləndirilən Vəli Rəhimov və Fəridə Novruzova müdafiə hüquqlarının pozulduğunu məhkəmənin diqqətinə çatdırıblar. Vəli Rəhimov bildirib ki, o cinayət işinin materialı ilə tanış olmaq üçün şərait yaradılmayıb. Fəridə Novruzova isə dindirilənlərdən vəkillərinin iştirakı etmədiyini, yalnız sonradan yanında müdafiəçi olduğunu deyib. Daha sonra məhkəmə hazırlıq icrasının qərarını qəbul etmək üçün müşavirəyə yollanıb, müşavirədən sonra qərar elan edilib. Qərara görə vəsadət təmin edilməyib, cinayət işi məhkəmə baxışına verilib, məhkəmə prosesi yanvarın 26-sına təyin edilib. Qeyd edək ki, Azərbaycan Auditorlar Palatasının 3 vəzifəli şəxsi xüsusilə külli miqdarda mənimsəmə faktı ilə bağlı cinayət məsuliyyətinə cəlb edilib. Daxili araşdırmalar nəticəsində 2018-2023-cü illər ərzində Maliyyə və Texniki Təminat İdarəsinin əməkdaşları tərəfindən külli miqdarda vəsaitin mənimsənilməsi aşkar edilib. Bunu nəzərə alaraq Palata rəhbərliyi tərəfindən 2023-cü ilin 10 iyul tarixində hüquq mühafizə orqanlarına müraciət edilib. Onun araşdırılması, günahkarların məsuliyyətə cəlb edilməsi və mənimsənilmiş vəsaitin Auditorlar Palatasının hesabına qaytarılması xahiş edilib. Palatanın Maliyyə və Texniki Təminat İdarəsinin sabiq rəisi Baş mühasib Vəli Rəhimov, Maliyyə Təminatı və Xarici Əlaqələr İdarəsi maliyyəçi mühasibi Gövhər Əhmədova və digər auditoru
Feride Novruzova'ya karşı cinayet mezellesinin 179.4 xüsusilə külli miqdarda mənimsəmə maddəsi ilə ittiham irəli sürülüb. İş üzrə dəymiş ziyan 700 min manatdır. Cinayet işi üzrə Azərbaycan Auditorlar Palatası zərər çəkmiş qismində tanınıb. Millət vəkili Fazil Mustafa'ya karşı suiqəst cəhdi ilə bağlı saxlanılan Emin Əliyarov, Rəşad Əhmədov, Azər Sərican'ov, Elşad Əskərov, Səbuhi Şirinovun cinayət işi üzrə məhkəmənin hazırlıq icrası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Elnur Nuriyevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. Daha sonra təqsirləndirilən şəxslərin vəkilləri müdafiə etdikləri şəxslərin barəsində seçilmiş həbs qətimkan tədbirinin ev tutaqlığı ilə əvəz olunması barədə vəsadət veriblər. Məhkəmə vəsadəti təmin etməyib. Təqsirləndirilən şəxslər zərər çəkmiş Fazil Mustafa'nın məhkəmədə iştirakının etməsini tələb ediblər. Hakim deyib ki, hazırlıq icrası onun iştirakı olmadan keçirilir, lakin Fazil Mustafa'nın məhkəmə baxışında iştirak etməsi təmin olunacaq. Məhkəmə baxışı yanvarın 22-sinə təyin edilib. Qeyd edək ki, 28 mart 2023-cü il tarixdə saat 21:50-də Azərbaycan Respublikası Milli Məclisinin deputatı Mustafa Fazıloğlu Qəzənfər oğluna yaşadığı evin qarşısında Kalaşnikov konstruksiyalı avtomobil silahından atəş açılarak terror aktı törədilib. Fazil Mustafa bədəninin sağ çiyin qurşağından və sağ bud aşağı üçdə bir dəlib keçən güllə yarası alıb. Faktla bağlı Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Baş İdarəsində Cinayət Məcəlləsinin 277 dövlət xadiminin və ya ictimai xadimin xidmət və ya siyasi fəaliyyətinə son qoymaq və bu fəaliyyətinə görə qarşı qisas məqsədilə onun həyatına sui-qəsd etmə və 228.2.1 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən qanunsuz olaraq odlu silah, onun kompleks hissələri, döyüş sursatı əldə etmə, saxlama və daşıma və gəzdirmə maddələri ilə cinayət işi başlanılıb. Müğənni Yaqut Nərimanın qətlə yetirməkdə ittiham olunan əri Anar Həşimovun cinayət işi üzrə ibtidai istintaq başa çatıb. Cinayət işi baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cinayət işi araşdırılması üçün hakim Azad Məcidovun icraatına verilib. Təqsirlənən şəxsi qarşı istintaqın sonunda Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla adam öldürmə maddəsi ilə ittiham irəli sürülüb. Qeyd edək ki, hadisə ötən oktyabrında baş verib. 39 yaşlı Anar Həşimovun Nizami rayonunda birgə yaşadıkları mənzildə aralarında yaranmış mübahisə zamanı həyat yoldaşı 38 yaşlı Yaqut Həşimovanın bıçaq xəsarətləri yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Həşimova ilkin istintaq dövründə Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə ittiham irəli sürülmüşdü. Yanvarın 11-də saat 20 radələrində 1974-cü il təvəllüdlü Pərvanə Zeynalovanın Qarabağ rayonunun Qobustan qəsəbəsi ərazisində yerləşən evində öldürülməsi barədə prokurorluğa məlumat daxil olub. Aparılan araşdırmalar zamanı 1970-ci il təvəllüdlü Zaman Zeynalovun aralarında yaranmış mübahisə zamanı arvadı Pərvanə Zeynalovaya bıçaqla xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Zaman Zeynalov könüllü olaraq istintaqa təslim olub, iş üzrə şübhəli şəxs qismində tutulub. Hazırda cinayət işi üzrə ibtidai istintaq davam edir. Yanvarın 10-da saat 23 radələrində Mehtəbat qəsəbəsi ərazisində bir nəfərin kəsilmiş, deşilmiş xəsarətlərlə xəstəxanaya gətirilməsi barədə polisə məlumat daxil olub. Abşeron rayon polis idarəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə bu əməli törətməklə şübhəli bilinən qəsəbə sakini əvvəllər məhkum olunmuş Murad Novruzov müəyyən olaraq saxlanılıb. Faktla bağlı Abşeron rayon polis idarəsində araşdırma aparılır. Yanvarın 11-də saat 21 radələrində Binəqədi qəsəbəsi ərazisində bir nəfərin kəsilmiş, deşilmiş xəsarət
yetirilməsi barədə polisə məlumat daxil olub, həmin şəxs xəstəxanaya yerləşdirilib. Binəqədi rayon polis idarəsinin 43-cü polis bölməsi əməkdaşlarının keçirdikləri tədbirlərlə bu əməli törətməklə şübhəli bilinən Bakı şəhər sakini əvvəllər narkotiklərlə əlaqəli cinayətə görə məhkum olunmuş Elşən Quliyev müəyyən olunaraq saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Gəncə şəhər sakini hamam otağında yanmış meyidi aşkar lanıb Gəncə şəhəri İstanbul küçəsi ev 23-də Sadıqov Nəsrəddin Mirzə oğlunun yaşadığı evin hamam otağında natamam yanmış meyidi aşkar olunub. Faktla bağlı Gəncə şəhər prokurorluğunda araşdırma aparılır. Lerik rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi və qanunsuz odlu silah saxlamaqda şübhəli bilinən rayon sakini əvvəllər məhkum olunmuş Nicat Quliyev saxlanılıb. Şəxsi axtarış zamanı onda marixuana aşkarlanıb. Əməliyyat tədbirlərinin davamı olaraq həmin şəxsin Lerik şəhəri ərazisindəki zibil poligonlarında yerləşən köhnə tikilinin damında gizlətdiyi AKM 74 markalı avtomat, həmin silaha aiddaraq 17 ədəd patron və selofan pökümdə marixuana aşkarlanaraq götürülüb. Quliyev barəsində məhkəmə mənim qərarı ilə həbs qətimkan tədbiri seçilib. Suraxanı rayon polis idarəsinin 33-cü polis bölməsinin əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında həyata keçirdikləri tədbiri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan Beyləqan rayon sakini 1997-ci il təvəllüdlü Əli Abbasov saxlanılıb. Onun üzərində şəxsi istifadəsi üçün əldə etdiyi narkotik vasitə olan heroin aşkar edilib. Əlavə olaraq həmin şəxsdən Suraxanı rayonu ərazisində yerləşən qaraja gizlətdiyi bir ədəd Kalaşnikov markalı avtomat silahı da aşkar edilərək götürülüb. Abbasov odlu silahı bir müddət əvvəl əldə etdiyini, lakin polisə verməyərək çatmaq məqsədi ilə özündə saxladığını bildirib. Paytaxt ərazisində narkotik vasitənin təsiri altında avtoxulqanlıq hərəkətləri edən sürücü həbs edilib. Bakı şəhər baş dövlət yol polis idarəsi əməkdaşları tərəfindən nəqliyyat vasitəsində konstruksiyanın dəyişikliyi etdiyi üçün Tofaş markalı avtomobil sürücüsünə saxla işarəsi verilsə də o buna məhəl qoymayaraq hərəkətini davam etdirilib. Görülən tədbirlər nəticəsində yol hərəkəti qaydalarını davamlı şəkildə pozaraq digər hərəkət iştirakçılarının sağlamlığı üçün təhlükə yaradan sürücü Qasımov Mahir Tahiroğlu saxlanılıb. Sənədləri yoxlama zamanı Qasımovun idarə etdiyi nəqliyyat vasitəsini dövlət nəqliyyat qeydiyyat nişanından başqa avtomobilə məxsus olduğu aşkarlanıb. Eləcə də sürücünün hərəkətləri şübhə doğurduğundan onun tibbi müayinədən keçməsi təmin olunub. Müayinə zamanı Qasımovun narkotik vasitə qəbul etməsi də müəyyən olunub.